Mən artıq Çardağa üz tutdum və Çardağın verilişi hazırlayanlara yəni sözümü dedim ki, yəni çalışın belə bir şeyi üçüncü dəfə buraxmayın. Çünki bu cavabsız qalır və cəmaat bunu görür. Yəni kimisə dəvət eləyirlər, o dəvətə başqa insan mən nəzərdə tutuluram. Bu dəvəti yerə salıramsa, gəlmirəmsə, o ikinci dəfə yenə də dəvət eləyir, mən yenə də yerə salıram, o üçüncü dəfə yenə də dəvət eləyir. Buna deyirlər saqqız, yəni qır saqqız. Yəni mən kimisə harasa dəvət eləsəydim, görsəydim ki, mənim dəvətimi yerə salırlar, yəni inandırım sən ikinci dəfə o adamı heç yerə dəvət eləmə. Təşəkkür edirəm. Eşab, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Sonuncu sözünüzü deyin, mən söz verəcəm Hüseyin, hökmən söz verəcəm. Bir cümlə. Səbirli ol, centlemencə hərəkətlər var burada. Yəni birinci gündən mən necə ki dedim gəlməyəcəm o musiqili meydana. Axırıncı günə kimi də mən sözümün üstündə dayandım. Yəni gəlmədim. Yox, gəldim, gəldim. Ancaq yox, yox. Mən gəlib oxumadım ki. Dedim, yəni mən oxuyuram. Buyurun sözünüzü deyin. Ancaq görəndə ki evdə oturub baxırdım verilişinizə, çox əla veriliş idi. Bir aktyorun teatrı gedirdi. Deməli, gördüm ki, çox deyirsiniz. Yəni, qorxu sözü çox işlənilir mənim ünvanıma. Qorxu sözü çox işlənilir. Ona görə durdum, gəldim, özümü cəmada göstərdim ki, yəni, mən buradayam. Burada heç bir qorxmaq momenti yoxdur. Burada heç bir çəkinmə momenti yoxdur. Sadəcə olaraq, oxumaq fikrində deyiləm. Təşəkkür edirəm. Sən özün bilirsən, doğrudan da mənim sənə, sənətinə hürmətim var. Allah canım, sənə. Çünki o sənətdə mən də varam. Allah canım. Hüseyin Dərya! O ki qaldı, bura məhlə deyil, bura tin deyil, bura Targova deyil, bura efirdir. Efirə hürmət qoymaq lazımdır. Çünki bizi xalqa göstərən məhz bu efirdir. Efir və xalqın gözü, özü bir güzgüdür. Yəni, düzdür, hərə bir... Yox, bir dənə xahiş edəm. Sizə söz verəcəm. Hökmən verəcəm. Bayaq mən də səbirsiz elədim. O ki qaldı, Kamran, çox sağ ol ki, sən bu mövzuya toxundun. Bilsiniz, qarğalar 300 il yaşayır. Onda gərək biz onlara ulu babamız deyək də. Nə mənalı? Mənasını indi açıqlayır. Axşam atalar sözü kitabını oxuyub ona qoyur. Hə, qoy deyin. Ya, bilsən... Eşad, çox xahiş edirəm. Mən sən... Mikrofonu səndirə bilərik. Düzdür. Elə nə deyibsə atalar deyib, Eşad. Bu tim bucaq avara bucaq... Qarğalar 300 yaşayır anlamı neçə söyləndi? Ay, sağ ol. Mən bir vaxt Eşada deyəndə ki, Eşad, səni çağırıram musiqili meydana, dedi, mən səndən çox-çox qabaqlar çıxmışam. Ən nə olsun, qardaş? Ay, bir dəqiqə. Eşad, mən sənə söz bir ki, mən sənə dedim... Gəldin oxuduğun, mən gəlmədim. Ürəyin sakitləşdi. Yox. Niyə? Çünki mənim vəbşə ürəyim sən gəlməmişdən qabaq sakit. Bitti! Hüseyin Dərya və Eşad Xosey. Mikrofonları alın, zəhmət olmasın.